her ay bildiriş şeklinde ödeniş edeceksiniz. Tamam. Online borçlu yoksa ödeme terminali alacaksınız. Yani bütün o bank işini yapmak. Evet. Hayırlı olsun. Oldu. Çok sağ olun. Ramazan bayramı münasibətilə Azərqaz İstehsalat Birliyi sosial aksiya həyata keçirib. Belə ki, bir neçə şəhər və rayonda yaşayan az təminatlı ailələrin evlərinə uzun illərdən sonra qaz xətləri çəkilib, sayğaclar quraşdırılıb. Neçə müddət ki, biz burada yaşayırıq. Qazımız yox idi. Bu Ramazan ayında məni belə sevindirdilər. Qazımız yoxdur, yəni köçən müddətdən bura. Qazımız olmadığı müddətdə odun yandırmışıq. Həm belə çətinlik olub da, qazsız həqiqət çox çətin idi, amma indi yaxşı olar bundan sonra. Biz Kürdəmir, Siyəzən, Yoronboy, deməli Salyan və Bakı şəhərində bir neçə ailəyə belə yardım göstərməyi qərara aldıq və beləliklə onların uzun müddət ki, aralarında qaz almayan insanlar var idi ki, biz onlara dəstək olduq və çalışdıq ki, onların qazla təchizatını bu Ramazan ayında, bu bölüşmək, bərəkətlik rəmzi olan bu bayramda icra eləyək. Qeyd edək ki, işlərin görülməsinə müvafiq rayonlar üzrə Regional Qaz İstismar İdarələri, Bakı Regional Qaz İstismarı Departamenti və Birliyin Təmir Tikinti İdarəsinin əməkdaşları cəlb olunublar.